Afakam ümumi ölkəmizdə demografik göstəricilər hal-hazırda necədir sizcə? Yəni dediyimiz kimi dünən parlament üzvləri deyirlər yaxşı deyil, hökumət isə hesab edir ki, artım var. Siz necə düşünürsünüz? Rəsim Örüm, deməli, yanvar ayının 1-nə, 2021-ci ilin tarixinə artıq əhalimiz 10 milyonu keçib və bunun çox hissəsi şəhər əhalisi təşkil edib. 53% şəhərlərdə, 47% kəndlərdə yerləşən əhali olub. Amma ən çox göstərici Bakı şəhəri üzrə olub. 22,7% əhali Bakı şəhərində yerləşdirilib. Hər kvadrat kilometr düşən əhalinin sıxlığı 117 nəfər təşkil edib. Bu kifayət qədər normal bir göstəricidir. Amma ümumi götürdükdə əhalimizin arasında doğumun səviyyəsinin əvvəlki bir 10-20 illə müqayisədə get-gedə düşməsi müşahidə edilir. Və yaş qrupları üzrə baxanda biz bunun tendensiyanın azalmasına doğru getdiyini görürük. Əgər 1990-cı ildən indiyə qədərki dövrü təhlil etdikdə biz 30 yaşa qədər olan əhali sayında məhz o göstəricilərin azalmasını müşahidə edirik və bu sırf əhalinin artımında artma ümumi olsa da əvvəlkilə nisbətən tendensiyanın aşağı düşməsini göstərir. Yəni artım tendensiyasının azalmasıdır. Afa xanım, yaş qrupları üzrə bölgəyə nəzər yetirək söylədiniz. İstəyərdim ki, bu barədə biraz detallı danışaq. Çünki rəqəmlərə nəzər yetirdikdə görürük ki, 70 və yuxarı yaşlı insanların sayı artır. Yeni doğumlar əvvəlki illərə nisbətdə azalır. Əlbəttə ki, əhalinin sayı artır, amma tendensiya ümumi mənfiyə doğru dəyişir. Yəni 0-4 yaş arası 12,1% təşkil edirdisə, indi bu 6,9%-dur yəni. Kifayət qədər emmələr var. Əslində bu tendensiya nəyə göstərir? Biz əgər yaş qrupları üzrə diqqət yetirsək, bu 0,4-dən başlayır, 0,4 arası, sonra 5 tutaq ki, digər göstəricilər arası və ən son göstərici bayaq dediyim kimi 29 yaşa qədər olan göstəricilər təhlil etsək, bu göstəricilərdə 1990-cı illərdən 2021-ci ilə qədər olan dövrdə azalmanın kəskin olması müşahidə olunur və bu xüsusilə qız cinsinin arasında azalmanın müşahidə olunmasına gətirib çıxardır. Bu, əhalinin get-gedə qocalmasını və cavan nəslin belə deyək, qoca nəsil qədər gələcəkdə əmək bazarında yer almamasına gətirib çıxardacaq. Yəni ki, o deməkdir ki, biz təkrar istehsal prosesində azalmanı müşahidə etmiş oluruq və bu burada əhalinin təkrar istehsala baxdıqda və niyyətlə təkrar istehsala baxdıqda negativ tendensiyalardan biri ondan ibarətdir ki, göstəricilər 2000-ci ilə qədər əgər bir tam neçəsə üzərində idisə, tutaq ki, 1,8 üzərində, 1,8 üzərində idisə, 2010-cu ildən bu yana bu tendensiyanın azalmasıdır. Bu nəyə göstərir? Doğulan qız uşaqlarının sayı mövcud olan qadınların sayından, yəni həmin dövrlərlə müqayisədə azdır. Və bu gələcəkdə əhalinin reproduktiv təkrar istehsalı ilə bağlı olaraq negativ tendensiyanı göstərir. Yəni əhalinin get-gedə sayında qızların sayının azalması, o cümlədən doğulan qızların sayı hazırda reproduktiv yaşda olan qadınların sayından az olması nəticədə əhalinin təkrar istehsalına mənfi təsir göstərmiş olacaq və bu da get-gedə əhalinin qocalmasına, cavan əhalinin azalmasına səbəb olaraq əmək bazarında və ümumi daxili məhsulun özündə də neqativ nəticələrə gətirib çıxarda bilər. Çünki yaş təsir edir bu istehsal prosesinə, məhsuldarlığa, məşğulluğa və digər sosial baxımından, büdcədən yüklənməyə və s. Bütün bunlar hamısı bir-birinə bağlı olan və bir-birinə əlaqəli olan proseslərdir. Afaq xanım, biz bir sıra ölkələrə, əsasən inkişaf etmiş ölkələr, Avropa ölkələrinin diqqət yetirsək, əhali artımı nəinki azalır, əhali sayı da azalır və qocalığa doğru gedir. Biz həmişə statistik göstəriciləri nəzər salsaq, fəxr edəmişik ki, bizdə gənclər daha çoxluq təşkil edir. Amma bu qrafik sizcə onun tam əksini mi deyir? 30 yaşa kimi əhali sayı azalır, 30 yaşdan sonra artır. Demək olar mı artıq bizdə əhali qocalır? Bəli, bizdə də əhali qocalmağa doğru gedir və bu da neqativ təsir göstərəcək. Birazdan pensiyaların, sosial ödəmələrin və digər, belə deyək də, sosial sığorta ilə və s. ilə bağlı olan məsələlərdə. Səbəb nə ilə bağlıdır? Əhalinin doğulan uşaqların ailələrdə sayının azalması, nigahların sayının azalması, son nəticədə əhalinin gəlirlərinin kifayət qədər o uşaqları saxlamaq üçün yetərli olmaması bu doğuma təsir göstərir və doğumun sayının get-gedə azalması da əhalinin qocalmasına təsir göstərə bilər. Əgər biz Avropa İttifaqı ölkələri ilə özümüzü müqayisə etsək, deməli 1980-ci illərdə orada pensiya yaşı 50-55, o cümlədən Sovetlər İttifaqında da bu yaş tendensiyası 50
50-55 yaşı olub qadınlarla kişilerin arasında. 3 uşaqlı, 5 uşaqlı analara xüsusi imtiyazlar verilib, pensiya tez çıxmaq və s. Bu bir tərəfdən büdcədən sosial ayırmalarla bağlı olaraq məsələn tənzimləyirdisə, ikinci bir tərəfdən müəssisələrin özünün marağında olub ki, məhsuldar işçi qüvvəsini işlə təmin etmiş olsun və özü müəssisələr işçilərini cavanlarla əvəz edərək daha keyfiyyətli işçi qüvvəsinə sahib olmağa maraqlı olduqlarından irəli gələrək bu siyasətlər 90-cı, 2000-ci illərə qədər davam edib bütün dünya üzrə demək olar ki, əksər ölkələrdə və pensiya çıxma yaşı daha az olub. 2000-ci ildən bu yana isə əksinə tendensiya olaraq pensiya yaşının artırılması əhalinin qocalmasının bilavasitə göstəricisidir və bu nəyi ifadə edir? Əhalinin artıq cavanların az olması pensiya yaşını digərlərində artırmaqla o işçi qüvvəsini təmin etmək kimi bir siyasətin təcəssümünə çevrilir. Amma yenə deyirəm, bu problem olaraq son nəticədə ümumdaxili məhsulda özünü göstərir. Çünki artıq 50-dən yuxarı yaşı olan insanların daha tez-tez xəstələnməsi, daha tez-tez tutaq ki, sığortalardan istifadə etməsi və məhsuldarlığının aşağı düşməsi, yeri gəlmişən öz yerini cavan işçi qüvvəsinə verə bilməməsi həm istehsal prosesində, həm ölkə iqtisadiyyatında mənfi tendensiyaya gətirib çıxarda bilir. Ona görə də bugünkü gündə gedən pensiya ilə bağlı olaraq tendensiyalar bir tərəfdən pensiya ödəmələrinin azaldılması məqsədini güdürsə, yaşın uzadılması. İkinci bir tərəfdən son nəticədə yenidən gəlir ölkə iqtisadiyyatına mənfi təsir göstərir. Yəni bir tərəfdən biz yaxşılaşdırmağa çalışsaq da son nəticədə bu mənfi təsirə gətirib göstərmiş olur. Afaq xanım, söylədiyiniz kimi demoqrafik artım davam edir, amma yenə də doğumlar azalır, digər tərəfdən yaşlı təbəqədə artır və bu da həm də hökumətin yükünün artması deməkdir. Necə ki, Avropa ölkələrində biz bu tendensiyanı müşahidə edirik və gənclər də daha ehtiyatlı davranırlar, daha az uşaq, daha az məsuliyyət. Digər tərəfdən nəzərə alsaq ki, sosial yük də artıq artır, hər il daha çətin gəlir, belə desək. Belə olan halda bəs çıxış yolu nədədir? Yəni, demoqrafik artım var, amma bir müddətdən sonra artıq biz bunu görməyə bilərik. Çünki yaşlı təbəqə artır və yeni doğumlar azalır, hətta orada da qızlar daha azdır. Bu da bir başqa problemdir. Bu problemin ortadan götürülməsi ilk növbədə əmək bazarının tənzimlənməsi sayəsində mümkündür. Çünki əhalinin gəlirlərinin artılması hesabına artıq onların belə deyək, nigahların sayının artması, ailədə uşaqların maddi imkan baxımından doğulmanın sayının artması müşahidə etmək olar. Və bu tendensiyanın ikinci bir tərəfi beynəlxalq miqrasiyayla bağlı ola bilər. Bu da əhalinin arasında gənc bacarıqlı kadrların ölkədən getməsinin negativ bir tendensiyası kimi müşahidə ola bilər ki, burada iş yerini özünə layiqli əmək haqqı tələb etməklə lazım olan iş yerini tapa bilmədiyinə görə ölkədən miqrasiya etməsi ilə nəticələnir ki, bu da son nəticədə demoqrafiyaya təsir göstərmiş olur. Çünki cavanlar, ailə qurmurlar buradan gedirlər xaricə. Tutaq ki, nəticədə yerli əhalinin sayında get-gedə azalma tendensiyası müşahidə olunur və bu dinamikada özünü göstərmiş olur. Amma ümumi götürdükdə bu problemin həlli üçün 2-3 istiqamətdə işlər görülməlidir. Bunlardan birincisi pensiya yaşının azaldılması lazımdır ki, iş yerləri boşaldılsın və avtomatik olaraq işçilər, cavanlar o iş yerlərinə təmin olaraq ölkədə qalması təmin olunsun. İkinci bir tərəfdən cavan işçi qüvvəsinin arasında əmək haqqının çox da yüksək olmadığını müşahidə edə bilərik. Bu da onların həm ailə, həm ipoteka xərclərinin ödənilməsi, həm tutaq ki, uşaqlarında olan uşaqların saxlanma xərclərinin ödənilməsi üçün o baxımdan ailənin belə deyək də istehlak büdcəsinin və gəlirlərinin təhlil edilməsinə böyük ehtiyac var və çox uşaqlı analarla, çox uşaqlı belə deyək də ailələrlə bağlı olaraq xüsusi proqramların, tək analarla bağlı olan xüsusi proqramların reallaşdırılması lazımdır. Bugün respublikada kifayət qədər tək analar var ki, onlarla bağlı olaraq sosial proqramların həyata keçirməsinə çox böyük ehtiyac var. Və bu əsas məsələ sırf həmin onların maddi təminatı ilə paralel olaraq müdafiə sisteminin xüsusi proqramlar vasitəsilə dəstəklənməsinin, reproduktiv yaşda olan qadınların deməli ona getməsi üçün müəyyən imkanların yaradılmasıdır. Biz əgər təhlil eləsək, nigah yaşının artmasını da müşahidə edə bilərik. Düzdür, kəndlərdə bu yaşın aşağı düşməsi olsa da, şəhər yerlərində bu yaşın yüksəlməsi müşahidə olunur. İkinci bir tərəfdən də gənc qızların doğulmasının azaldılmasına qarşı müəyyən bir proqramlar olmalıdır ki, burada qızların doğulması məhz o reproduktiv yaşda olan qadınların sayına gəlsin, bərabərləşsin. Düzdür, bu tendensiya 2010-cu ilə qədər
müsbət olub. 2010-cu ildən şəhərlərdə xüsusilə aşağı düşməyə başlayıbsə, rayonlarda, kəndlərdə bu 2016-cı ildən özünü büruzə verməyə başlayıb və burada əgər biz ölüm hadisələrində nəzərə alsaq qızların arasında doğulanların, bu zaman həmin göstəricinin get-gedə daha aşağı düşdüyünü görürük və həqiqətən də Milli Məclisdə deyilən o məsələ ki, pensiya yaşını azaltmaq lazımdır və əhalinin demografik vəziyyətini get-gedə düzəltmək üçün müəyyən tədbirlər görmək lazımdır və bu sosial sahədə müəyyən işlər görülməlidir, düzdür. Hesab edirəm ki, pensiya yaşının azaldılması ən azından bu istiqamətdə müəyyən dəstək verici bir sahə olaraq həm gənclərin işlə təmin olunmasında, həm ailələrin formalaşmasında, həm də əhalinin doğumunda müsbət təsir göstərə bilər.